Kamerində xəbərlər proqramı müavirin 18:00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kibarovadır. Gürcüstanın Avropa inteqrasiya prosesi və mövcud siyasi vəziyyət İraqli Qaribaşvili Brüsseldə yüksək səviyyəli görüşlər keçirir. Müzakirə artıq Avropa Parlamentinin Cənubi Qafqaz nümayəndə heyətinin rəhbəri Marina Kaliranda və Avropa Parlamentinin prezidenti David Sassol ilə görüşməsi ilə başa çatdı. Gürcüstan Avropa inteqrasiyasının güclü dəstək bir daha təsdiqləndi. Siyasi vəziyyətin stabilləşməsi prosesinə vətəndaşların və ölkənin uzun müddətli maraqlarını rəhbər tutmalı olduğu qeyd edildi. Avropa İttifaqı Gürcüstanı bölgədəki əsas tərəfdaşlarından biri kimi tanıdı və xarici siyasət və təhlükəsizlik siyasəti sahəsində Avropa İttifaqı Gürcüstan əməkdaşlığının vacibliyini vurğuladı. Bu barədə Avropa İttifaqı Gürcüstan Assosiasiya Şurasının iclasına verilən birgə bəyanatda deyilir. Assosiasiya Şurası Gürcüstan qanununun aliliyi və penitensiar sistemdə islahatların həyata keçirilməsindən ki, irəliləyişini məmnuniyyətlə qarşıladı. Avropa İttifaqı məhkəmə sistemində islahatlar və qanunun aliliyinin gücləndirilməsinə Gürcüstan dəstəkləməyə davam etməyə hazır olduğunu qeyd etdi. Gürcüstan Avropa İttifaqı Assosiasiya Şurası 31 oktyabr və 21 noyabr 2020-ci il seçkilərinə rəqabətli keçdiyini və fundamental azadlıqların qorunduğunu qeyd etdi. Avropa İttifaqı vəziyyəti gərginləşdirmək və ortaq hədəflər müəyyənləşdirmək və razılığa gəlmək üçün birləşmək üçün tərəfləri mövcud siyasi vəziyyəti tez bir zamanda həll etməyə çağırdı. Xarici İşlər Naziri ortaq bəyannaməyə cavab verir və belə bir sənədin Gürcüstan ilə Avropa İttifaqı arasındakı yüksək səviyyəli tərəfdaşlığın təsdiqi olduğunu bildirir. Avropa İttifaqının yüksək nümayəndəsi Joseph Borrell'in Gürcüstandakı seçkilərlə bağlı açıqlamasından gəlincə David Zalqaliyaniyə görə Borrell'in sözləri seçkilərin legitimliyi ilə bağlı heç bir sual olmadığını təsdiqlədi. Brüsseldə mesajlar Tbilisi qiymətləndirilir. Müxalifət çox tənqid edir. Qərbin güvəndiyi ATƏT-in araşdırması müşahidəçilərinin sayı az olduğundan seçkilərin reallığını əks etdirmədiyini qeyd edirlər. Hökumət oponentləri seçkilərin ölkədə erkən seçkilərlə tənzimlənə biləcək siyasi böhranı dərinləşdirdiyini söyləyirlər. Avropa Komissiyasının icraçı vitse-prezidenti Twitter sosial şəbəkəsinə Gürcüstanın baş naziri ilə görüşü əks əda verdi. Avropa İttifaqının yardımından ikinci mərhələsi üçün qanunvericilik səviyyəsinə daha da irəliləməyə ehtiyac olduğunu yazdı o. Avropa İttifaqı ilə Gürcüstan arasında ticarət və investisiya əlaqələrini gücləndirmək üçün böyük potensial var. Tərəqqinin əsas ilkin şərti sabit bir siyasi mühitdir, deyə Vladis Dombrovskis yazdı. Edilən 27167 testdən 382 yeni koronavirus halı aşkar edildi. 313 pasiyent sağaldı. 7 nəfər dünyasını dəyişdi. Gündəlik koronavirusun aşkarlanma nisbəti 1,41%-dir. Eyni zamanda Tbilisdə peyvəndləmə prosesi davam edir. Həkimlər AstraZeneca peyvəndi ilə aşılanır. Bu vaxtda ölkədə dozalarını almaq üçün 4633 nəfər qeydiyyatdan keçib. 1147 nəfər peyvənd olunub. Marnaul'da peyvəndləmə davam edir. Yerli həkimlər peyvənd olunurlar. Bu bölgədə immunizasiya prosesinin artıq başladığı ikinci şəhərdir. Aşılama prosesi bugün Təlavidən sonra Kaxetinin digər bələdiyyələrinə başladı. Eyni xəstəxananın həkimləri Deya Zabaşvili və Ketevan Samniyaşvili Qurcandakı geohospitalda peyvənd olundular. Onlar həmkarlarının prosesə qoşulmağa çağırdılar və aşılamanın vacibliyini vurguladılar. Kaxetidə 3100 doz AstraZeneca paylandı. Peyvəndləmə 13 məntəqədə mümkündür. Kutaisi ilə paralel olaraq İmereti bələdiyyələrində də aşılama davam edir. Peyvənləmə səhər saatlarında Çıxaldobo, Samtredia, Tercola, Zestaponi, Çiyatura və Saçxerədə başladı. Sabahdan peyvənd prosesinə daha 5 bələdiyyə qoşulacaq. İmeret Xəstəliklər Nəzarət Şöbəsi müdiri Qoça Giorqadzanın sözlərinə görə hazırda Kutaisdə 80 həkim aşılanıb. İmeretidə 15 aşılama məntəqəsi var və 5500 doz AstraZeneca paylanıb. Monetar siyasət faiz dərəcəsi 50 baza punkt artaraq 8,5%-ə çatdı. Bu, yenidən maliyyələşdirmə dərəcəsinə bağlı milli valyuta kreditlərinin orta hesabla 0,5% artacağı deməkdir. Milli Bank bu qərarı inflyasiyanın gözlənilən artımı ilə izah etdi. Xüsusilə mart ayından etibarən kommunal xidmətlər üçün subsidiyanın tamamlanması inflyasiya səviyyəsinə təsir edəcək. 2021-ci ildə orta inflyasiya nisbəti 4-4,5% arasında olacaq. Milli Bank il ərzində pul siyasətini sərtləşdirməyə ehtiyac olmayacağını proqnozlaşdırır.
Paytaxtın yeni nəqliyyat siyasəti metro və avtobusdan əlavə 90 dəqiqə ərzində ödənişsiz yer dəyişmə yeni mikroavtobuslarda da mümkün olacaq, dedi Qaxa Qalacı. Mərin sözlərinə görə dəyişikli mikroavtobusun tarif siyasətinə də aiddir və yeni mikroavtobusun gediş haqqı 80 tetri əvəzinə 50 tetri olacaq. Onun sözlərinə görə paytaxtda nəqliyyat islahatı 2023-cü ildə başa çatacaq. Zonal saatlıq parking baxımından da yenilik. Sözü gedən dayanacağın Vajapşavela və Aleksandrik Azbegi küçələrdə eləcədə yaxınlıqdakı küçələrdə istifadəyə verilməsi planlaşdırılır. Zonal saatlıq parking yerli əhali üçün pulsuz olacaq. Marinəuldə İmam Hüseyn təvəllüd gününə həsr olmuş xeyriyyə tədbiri keçirildi. Könüllü şəxslər tədbir çərçivəsində yoldan keçən piyadalara və nəqliyyat vasitələrində olan vətəndaşlara ehsan paylayıblar. 3 gün davam edəcək. Tədbir Gürcüstan Müsəlmanlar İdarəsi və İmam Əli Xeyriyyə Fondunun birgə səyləri nəticəsində keçirilir. Bu sezon 8.00 üçün çatdıracağım son xəbəri də sizinlə 20.00-a kimi sağollaşıram. Sağ olun, salamat qalın.